İlahi, üzümdə su qoymayan günahlarımı bağışla. İlahi, qəmimə qəm qatan günahlarımı bağışla. İlahi, itkimi çoxaldan günahlarımı bağışla. İlahi, dualarımı həbs edən günahlarımı bağışla. İlahi, ümidsizliyə salan günahlarımı bağışla. İlahi, bəla gətirən günahlarımı bağışla. İlahi, etdiyim hər günahı, buraxdığım hər səhvi bağışla. İlahi, sənin adını tutub qapına gəldim. Özün şəfaətçim ol. Kərəminə arxalanıb yalvarıram, qoy sənə yaxın olum. Sənə şükür edim. Sənin zikrinlə ilhamlanım. İlahi, qorxudan tir-tir əsən, boynu bükülmüş və təslim olmuş birisi kimi yalvarıram. Mənimlə səbr və rəhmlə davran. Məni taleyindən razı və qane olanlardan et. Təvazukarlığı qəlbimin halına çevir. İlahi, ehtiyacın çoxluğundan, arzuların şiddətindən və sənin şövqündən qapına gəlmiş birisi kimi yalvarıram. İlahi, səltənətin əzəmətli, məqamın ucadır. Tədbirin gizli, əmrin aşkardır. Gücün qalib, qüdrətin davamlıdır. Sənin hökmündən boyun qaçırmaq mümkün deyil. İlahi, səndən başqa kimin var ki, günahlarımı bağışlasın, eyiblərimi örtsün, səhvlərimi xeyrə dəyişsin. Axı sən yeganə Allahsan, özü də necə bir Allah. Həmd olsun sənə.